Sizə həqiqi mənada deyirəm ki, cəmaat kimi iş təklif edə bilərəm. Va Liboy şirkətdə baboş var, götünü yekələnib götdən qoydurmaqdan başqa heç nə bilmir. Dövlətdən də götdən qoydurduğundan görə maaş alır. Baboşa da iş tapa bilərəm, Semkiya da, Roşkiya da, Lemana da, bu qəhvələrin hamısına iş tapa bilərəm. Yəni aylığı cəmaat müəllim pusat 300-400 manat alır. Mən bunlara 700-1000 manatlıq iş tapa bilərəm. 700 manatlıq, 1000 manatlıq iş tapa bilərəm. Mənə müraciət eləsinlər, mənim elə adamlarım var. Hansı ki, babulara mən iş tapıb verəcəm. Getsinlər, işləsinlər, çörək qazansınlar.